Salam əziz şagirdlər, bugün mən sizin üçün kimya test toplusunda oksidləşmə reaksiyasının tənliklərinin əmsallaşdırılması mövzusunda bir neçə test izah edəcəm. Demək, öncə testlərimizə keçməzdən əvvəl oksidləşmə reduksiya nədir, proses nədir, onu bir qısaca xatırlayaq. Demək, baxın, oksidləşdirici yəni elektron alır. Yəni elektron alan iondur. Və bu reduksiya prosesinə uğrayır. İndi baxaq görək, nümunələr yazdıqca biz bunu daha ətraflı öyrənək. Demək, X elementi 0 oksidləşmə dərəcəsindən X elementi mənfi 1 oksidləşmə dərəcəsinə getdikdə demək görünür ki, burada 1 elektron aldı və müsbət 1 elektron alır 1 elektron və dediyimiz kimi nədir? Elektron alır. Bu proses elektron alır. Baxaq, məsələn, digər misalda mənfi 1-dən X elementi gedir mənfi 2-yə. Yəni, burada 1 elektron almışdır, burada 2 elektron alır. Demək, nə oldu? 1 elektron almışdır, birini daha alır və müsbət 1 olur. Sonra, digər misalda, məsələn, müsbət 4 oksidləşmə dərəcəsi, yəni bu element 4 elektron vermişdir. Digər vəziyyətdə görürük ki, biz onu 2 elektron vermiş vəziyyətdədir. Demək, o verdiyi 4 elektronlar ikisini geri alır və oxun üzərində müsbət 2 elektron olur. Demək, sonra tutalım, müsbət 5-dən elementimiz gedir mənfi 3-ə. Bu elementimiz birinci vəziyyətdə 5 elektron vermişdi. İkinci vəziyyətə baxanda onun 3 elektron aldığını görür. Və buradan bura getdikdə o verdiyi 5 elektronu alır və əlavə olaraq da 3 elektron alır. Demək, cəmi neçə elektron almış olur? 8 elektron almış olur. Məsələn, digər misalda tutalım, elementimiz 4 elektron vermiş vəziyyətdədir və o gedir sıfıra. Yəni, verdiyi elektronlarını burada necə görürük? Görürük ki, alıb və üstəgəl 4 elektron kimi biz onu yaza bilərik. Baxın, bu proseslərin hamısında biz gördük ki, elektron nə olub? Alınıb və bu nədir? Bu element oksidləşdiricidir. Proses isə reduksiya prosesidir. Sonra reduksiya ediciyə baxaq. Demək, reduksiya edici. Elektron nədir? Bayaq dediyimin əksinə elektron verir. Və bu proses adlanır oksidləşmə prosesi. Məsələn, yenə nümunələrlə izah edək. X elementi neytral vəziyyətdədir. Və deyək ki, biz reaksiyalarda bunu görəcəyik. Oxun sağ tərəfinə keçdikdə, yəni element reaksiya prosesinə uğradıqdan görürük ki, bir elektron verir. Demək, atomdan bir elektron çıxılır. Sonra digər misalda, əgər elementimiz 3 elektron almışdırsa, sonra 1 elektron almış vəziyyətdə sonradan görünürsə, demək o, aldığı elektronlarının ikisini verir. Sonra digər misalda, əgər elementimiz 5 elektron, məsələn, vermişdirsə, indi o, oxun sonrasında, reaksiya getdikdən sonra, 7 elektron vermiş vəziyyətdə görünür. İndi demək bu, müsbət 5-dən müsbət 7-yə getdikdə, oksidləşmə dərəcəsi dəyişdikdə daha 2 elektron verdi. Sonra tutalım, X elementimiz mənfi 2 oksidləşmə dərəcəsi göstərir, yəni 2 elektron alıb və digər vəziyyətdə o müsbət 4 oksidləşmə dərəcəsi göstərir, yəni 4 elektron verib. Demək, 2 elektron almışdı. Bu vəziyyətdə 4 elektron verdi. Demək, o aldığı 2 elektronu öncə verir, neytral vəziyyətə keçir və daha 4 elektron verir. Demək, cəmi neçə elektron verir? 6 elektron verir. Sonra tutalım, X elementi 1 elektron almış vəziyyətdə idi və o X elementi o elektronu verərək neytral vəziyyətə keçir. Yəni, çıxılsın 1 elektron kimi biz onu qeyd edirik. Aha. İndi testlərimizə baxa bilərik, keçə bilərik testlərimizə. Mən sizin üçün reaksiyaları
önceden yazmışım ki çok vaxt aparmasın ve bunların üzerinde biz işleyelim. Demek birinci reaksiyamızda bunları tam şekilde ben yazmayacağım çünkü bunlar sade reaksiyalardı. Bunları ile atomların sol ve sağda olan atomları birbirine müqayisə ederek de həll etmək olar. Yani asanlıqla həll etmək olar. Burada biz reaksiyaya baxırıq. Görürük ki reaksiyanın sol tərəfində oksigen atomu 2 ədəddir, sağ tərəfində 1 ədəddir. Demək nə edirik? Onu bərabərləşdiririk. Suyun qabağına 2 yazırıq. Suyun qabağına 2 yazdıqda hidrogen atomu 4 ədəd olur. Sonra demək burada 2 yazmalıq və burada 2 yazanda kükürt atomunu da dəyişmiş olur. Onu da düzəldirik. Və bizdən soruşur ki, reaksiya tənində sol tərəfin əmsallarının cəmini müəyyən edin. Şagirdlər sol tərəfin əmsallarının cəmi 2 və 1. Demək neçədir? 3-dür. Bu da uyğun gəlir B variantına. Sonra digər misalda baxırıq ki, reaksiya tənində sol tərəfin əmsallarının cəmini müəyyən edin. Bu da sadə bir reaksiyadır. Əmsallaşması sadədir. Görürük ki, xrom sol tərəfdə 2 atomdur, sağ tərəfdə 1 atom. Demək onun sayını düzəldirik. Biz bilirik ki, reaksiyaya neçə atom daxil olursa, nə qədər daxil olursa, o qədər də alınmalıdır. Yəni, bu say dəyişilməz olaraq qalmalıdır. Xromu düzəltdik və alüminiumu görürük. Alüminium 2 atom sağ tərəfdədir. Demək, sol tərəfdə onu 2 atom yazmaq lazımdır. Oksigenin sayları isə bərabərdir. Burada deyir ki, sol tərəfin əmsalı yenə gördüyümüz kimi 3-dür. Yenə 3. Demək bu hansı variantdır? Bu D variantıdır. Digər misalda görürük ki, burada reaksiyanın tənində hidrogenin əmsalını müəyyən edindir. Yenə baxaq, sadə testdir. 3 natrium varsa, burada 1 natrium varsa, bura 3 yazırıq. Sonra ora 3 yazanda biz görürük ki, hidrogenin sayına baxaq. Ah, yox, bağışlayın. Birinci onu düz yazmadım. Demək biz nə edirik? Baxırıq ki, əvvəl hidrogenin sayına baxmaq lazımdır. Hidrogen burada 2 dənə, burada 3 dənə. Demək onu elə rəqəm yazmaq lazımdır ki, o hər ikisində bölünə bilən bir rəqəm olsun. Məsələn, 6 olsun. Bura 2 yazarıq. Bura 3 yazarıq ki, hər ikisinin sayı 6-ya bərabər olsun. Bura əz şagirdlər PO4 görürsünüz 2 dənə oldu. Ona görə bura 2 yazırıq. Bura 2 yazanda PO4-ü düzəltmək üçün natrium artıq 6 dənə oldu. Ona görə ora 6 yazmaq lazımdır. Demək bizdən nə soruşurdu? Soruşurdu ki, hidrogenin əmsalı, gördüyünüz kimi 3-dür. Bu da uyğun gəlir B variantına. Sonra digər misalda demək bizdən soruşur ki, ferium reaksiyasında xlorun əmsalı neçədir? Görürük, baxın, burada 3-dür, xlor burada 2. Bayaqki misalda olduğu kimi, hidrogen misalında olduğu kimi. Yenə biz onu bura 2 yazaq ki, 3-ə vurduqda 6 eləsin. Burada 3 yazaq ki, 2-ə vurduqda 6 eləsin. Feriumda 2 olduğuna görə onu düzəldərək 6 yazırıq. Mən bunu daha rahat bir şəkildə bura qoyum, sizin görə biləcəyiniz vəziyyətdə. Sonra digər tərəfdən bunu oxumağa çalışın. Aha. Əz şagirdlər, buradan görürük ki, digər testimizdə, demək 5-ci testimizdə necədir? Deyir ki, alüminiumun hidrogen xlorla reaksiyasında hidrogenin əmsalını müayən edin. Hidrogenin əmsalı, əz şagirdlər, burada da yenə baxırıq ki, xlor burada 3 dənədir, hidrogen 2 dənədir. Yəni, bunlar sol tərəfdə eyni maddənin tərkibindədirsə, yəni onları biz eyniləşdirəcək rəqəm yazmalıyıq. Orada 6 ola bilər. Çünki 3-ə də bölünür və 2-yə də bölünür. Ona görə 3 dəfə 2, 6, 3 dəfə 2, 6 yenə eyni rəqəm olur. Və alüminiumun ikisini bura qeyd edirik. Bizdən sonra hidrogenin əmsalını soruşurdu. Hidrogenin əmsalı 3-dür. Bu da D variantına uyğun gəlir. Sonra 6-cı testdə deyir ki, reaksiya tənliyində natrium xlorun əmsalını müəyyən edin. Natrium xlorun əmsalını yenə baxırıq, hidrogen atomu 2 ədəddir. Aha, burada xlor var, digər maddədir. 2 yazsaq, xlora da buradan düzəltmək üçün 2 yazsaq natrium xlorunun tərkibini və natriumu da düzəltsək, reaksiya tənliyi düz gələcək. Natrium xlorunun əmsalı da
2 olacak. Bu da C variantıdır. Sanırım 7-ci testə baxırıq. Demək o da yenə sadə bir testdir. Görürük ki, xlor və hidrogenin sayını düzəltmək lazımdır. Bura 2 yazaraq biz onu asanlıqla düzəldə bilərik. Yenə hidrogen xloridin əmsalını soruşurdu. O da 2-dir. Bu da uyğun gəlir A variantına. Sonra digər misalımızda silisium oksidin, yəni silisium 4 oksidin karbonla reaksiyasından. Aha, buradan baxaq görəyim. Demək biz nəyi düzəldirik? Görürük ki, oksigen burada 2 dənədir, burada isə 1 dənədir. Ona görə 2 yazırıq. Belə 2 yazanda karbonun sayı 2 olur. Ona görə burada 2 yazırıq. Biz onu düzəldirik. Reduksiyacının əmsalını müəyyən edindir. Reduksiyacı, əziz şagirdlər, dedim bax ki, elektron verən atomdur. Baxırıq buradakı karbon 0-dan gedib müsbət 2-yə. Baxın, 0-dan müsbət 2-yə. Yəni elektron verən atom burada karbondur. Reduksiyacı burada karbondur. Əmsalı da 2-dir. Burada A variantına uyğun gəlir. Sonra digər misalda oksidləşdiricinin əmsalını müəyyən edin. Yenə eynidir. Oksidləşdirici də burada əlbəttə ki karbon reduksiyacıdırsə silisium oksidləşdiricidir. Bunu da görmək olar. Müsbət 4 oksidləşmə dərəcəsindən 0-a gedir. Yəni 4 elektron vermişdir, onu alır, olur oksidləşdirici və əmsalı da yenə eyni qaydada əmsallaşır, eyni reaksiyadır. Əmsalı da olur 1. Ona əmsal düşmür. Sonra digər testimizə baxaq. Digər test nümunəmizdə əziz şagirdlər, burdan görürük ki 10-cu testdə demək, reaksiyanın oksigenin əmsalını müəyyən edin. Oksigenin əmsalı, əziz şagirdlər, asanlıqla düzələ bilən bir reaksiyadır bu da. Yəni biz görürük burada 3-dür, burada 2-dir. Demək nə edirik? Bura 2 yazaram, 6 olsun. Burada 3 yazaram, 6 olsun. Yəni vurduqda. Burada 2 yazdığıma görə kalium xlorun qarşısına da 2 yazıram. Oksigenin əmsalı da olur 3. Bu da A variantına uyğun gəlir. 11-ci testdə reaksiyasında oksidləşdiricinin əmsalını müəyyən edin. Əziz şagirdlər, baxaq. Oksidləşdirici bizə lazım olduğuna görə biz onun oksidləşmə dərəcələrini yazaq. Atom tək halda, yəni neytral vəziyyətdə o 0-dır. Buradan biz baxırıq ki, element oksigen burada elektron alır, ferium isə verir. Metallar hər zaman elektron verir. Demək, buradan görürük ki, oksidləşdirici əlbəttə ki, oksigendir. İndi oradan əmsalında mən buradan asanlıqla çıxara bilərəm. Oksigen 4 ədəddirsə, bura 2 yazırıq. Ferium da 3-dürsə, bunun 3-ünü qarşısına yazıq. Oksidləşdirici oksigendir və onun əmsalı, əziz şagirdlər, 2-dir. Sonra digər reaksiyada, 12-ci reaksiyada o eyni tip reaksiyadır. Baxaq, burada deyir ki, eyni reaksiyadır. Yəni, reaksiyanın reduksiyacının əmsalı, əlbəttə ki, reduksiyacı da burada feriumdur. Feriumun da əmsalı neçədir? 3-dür. Sonra digər reaksiyamıza baxaq, testimizə baxaq. Burada silisium, mən sizin üçün bu reaksiyaları öncədən yazdım ki, vaxt itkiniz olmasın. Və reaksiyanı mən sizin üçün tanımlamışam. Silisiumun qələbi məhlulu ilə reaksiyasıdır bu. Bu zaman baxırıq ki, reaksiyanı bizdə əmsalları soruşur. Bu da asanlıqla əmsallaşan bir reaksiyadır. Burada hidrogenin və natriumin miqdarına baxırıq. Baxın, burada natrium 2 atomdur. Ona görə natrium hidroksidin qabağına, biz qarşısına 2 mol yazırıq. Və burada 2 mol yazıqda, baxın, hidrogen... Əziz şagirdlər, bax, oksigenə baxdıqda görürük 2 oksigen burada, 1 də burada və burada, yəni ümumilikdə 3 oksigen olur, burada da 3 oksigen var. Demək, hidrogeni sayaq, hidrogen 2 dənə, burada da 2 dənə olur, 4 dənə və burada da 2 yaza bilərik. Sonra 14-cü reaksiyada, 14-cü reaksiya, aha, bu biraz genişdir, onu artıq biz ətraflı yazaq. Demək, xlor burada 1 elektron alıb, burada isə xlor 5 elektron verib, yəni oksigen mənfi 2.
6 elektron, birini kalyum verir elektronlardan, oksijen 6 elektron almıştır, birini kalyumdan alıp ve demek 5'ini de klordan almıştır. Neutral vaziyette 0'dır, mənfi 1'dir. Dəyişən elementlerimiz bunlardır. İndi baxırıq görək, klor elementi ne demek? Mənfi 1'dən, əziz şagirdlər gedir, klor elementi 0'a. Və indeksində 2 olduğuna görə onu biz qarşısına yazırıq. Demək 1 xlor 1 elektron almışdır, onu verir. Bunu 2-yə vururuq. Deməli neçə elektron verir? 2 elektron vermişdir. Sonra digər xlora baxırıq. Burada xlordur ancaq dəyişən müsbət 5-dən, yəni 5 elektron vermiş vəziyyətdən gedir. Xlor 1 elektron almış vəziyyətdə. Deməli 5-ini vermişdir. Burada 1-ini almış görsən də cəmi neçə dənə aldı? 6 dənə. Çünki öncə öz verdiklərini alır, sonra əlavə alır elektronları. Yazırıq 6 elektron, 2 elektron və ixtisar edirik 3 və 1 kimi. Sonra yerlərini dəyişir. Çünki reduksiyacının verdiyi elektronları oksidləşdirici alır. Oksidləşdiricinin aldığı elektronu reduksiyacı verir. Ona görə onlar dəyişilir yerləri. 1. İndi bu 1, bu 3 hara gedəcək? Gedəcək hansı ki burada mənfi 1 və 0 olan xlorlara, çünki burada xlorlar 4 ədəddir, 4 yerdə verilib. Demək bu 3-ü biz bura yazaraq öncə yəni bu xlorun qarşısına düzəldirik. Digərində onsuz da 1-dir. Demək baxırıq ki 3-ü yazdıqdan sonra 6 xlor atomu burada var, 1 də burada var. Oldu 7 dənə. Demək biz bu tərəfi düzəltməliyik sayı ona bərabər. Burada kalium xlor olduğuna görə bu kalium xloru da düzəl. Bura yazmaqdan sonra baxın əmsalı bura yazırıq. Demək mən bura neçə yazmalıyam? Yazmalıyam 6. 6 bu da 1 7, 6 bu da 1 7 dənə xlor atomu. İndi suyu hidrogenin sayının hidrogeni də görürsüz 6 dənə burada. Demək burada 2 dənə. Demək mən bura 3 yazsam o da olacaq 6 dənə. Ən sonda oksigeni sayırıq görürük 3 atom burada var. 3 atomda yəni sağ tərəfdə 3 atom, sol tərəfdə də 3 atom demək reaksiyamız düzgündür. Aha. 14-cü testdə demək bizdən nə soruşurdu? Reaksiya tənliyində oksidləşdiricinin əmsalını müəyyən edin. Əziz şagirdlər, burada oksidləşdirici kalium xloratdır. Baxın görürsüz oksidləşdirici çünki müsbət 5-dən mənfi 1-ə gedib və alan oksidləşdirici element sayılır və onun əmsalı da gördüyünüz kimi B bəndində bax burada qeyd olunmuşdur. Yəni 1-dir. Sonra keçirik 15-ci testimizə. 15-ci testimizdə bizdə burada deyir ki, yenə onu biz əmsallaşdıraq. Baxın. Aha. Bax müsbət 4 oksidləşmə dərəcəsi. Burada dəyişilənləri mən yazıram sadəcə müsbət 5 oksidləşmə dərəcəsi. Bəlkə yeni öyrənən şagirdlər üçün bu çətindir, amma işlədikcə onlar da bu asanlıqla dəyişilənləri həm görə biləcəklər reaksiyaya baxdıqda, həm də onları asanlıqla təyin edə biləcəklər. Çünki bilirik ki, burada baxın ətraflı yazsaq 8 elektron oksigen alıb, mən görürəm ki, ikisini kaliumdan alıb və demək neçəsini manqandan da 4 elektron almışdır. 6 elektron almışdır başda. Müsbət 1. Demək dəyişən elementlərimizə biz baxsaq görürük ki, hansı elementlər dəyişib? Əziz şagirdlər, baxın manqan dəyişib. Neçədən neçəyə gedib? Manqan müsbət 4-dən gedir. Manqan müsbət 6-ya. Neçə elektron dəyişikliyi baş verib? 2 elektron verir. Yəni çılsın 2 elektron, atomdan 2 elektron verilib. Sonra digər elementimiz, dəyişən elementimiz xlordur. Xlor müsbət 5-dən gedib. Əziz şagirdlər, xlor mənfi 1-ə. Demək 5 elektron vermişdir. İndi 1 elektron alıb. Deməli, ümumilikdə 6 elektron alıb və bunu yenə 2 elektron, 6 elektron ixtisar edirik. 3 elektron, 1 elektron və yerini dəyişirik. 3 elektron, 1 elektron. İndi biz 3-ü gətirib yazırıq manqanın qarşısına. 3-ü manqan burada da 1 atomdur, burada da ona görə hər ikisinə biz 3 yazırıq. 3 yazdıqdan sonra biz kaliumu saya bilərik. Görürük ki, kalium 6 dənə. Burada da 1 dənə, 7 dənə. Yəni biri burada, o birisinin qarşısına 6 yazaq ki, sol tərəfdə də 7 kalium olsun. Hidrogenləri sayaraq suyun əmsalını düzəldək.
Hidrojen 6 atomdur. Demek burada 3 yazsak bu da 6 atom olacaktır. Sonra diğer testimize bakaq. Ben istedim onu elə qurum ki siz rahatlıkla görə bilirsiniz. Ama biraz çetin olacak. Ona görə mən kitabdan oxuyum. Reaksiyonsuz da burada var. Demek 16. Reaksiyada qaldıq. Aziz şagirdler. 16. reaksiyamız bax bu cürdür. Demek buradan görürük ki müsbət 2'dir. Bu amoniakda mənfi 3'dür. Azot və neytral halda hər ikisində 0'dır. Demek burada nə baş vermişdir? Gelir kuprium müsbət 2'dən. Aha. Demek gelir neytral vəziyyətə 0'a. Demek ilk elektron vermişdir. Onu alır. Üstə gəl 2 elektron. Və azot. Azot mənfi 3'dən gedir azot 0'a. Və azotun əlbəttə ki burada görür ki neytral vəziyyətə gedəndə yəni aldığı elektronları verməlidir. Ona görə çıxılsın 3 elektron yazırıq. 3 elektron, 2 elektron və müvafiq olaraq onları dəyişirik. Burada 3 elektron yazırıq, burada isə 2 elektron yazırıq. Kupriumun qarşısına yazıram 3. Demək 3 gedəcək həm qarşıya, həm də bura. Hər ikisinə 3 yazıram. Və 2-ni də burada 2 atom olduğuna görə elə bura yazıram. Və baxıram, görürəm ki, hidrogen 6 dənə oldu. Ona görə bura 3 yazsam, hidrogen burada da 6 dənə olar. Oksigen də baxdıqda 3 atom burada, 3 atom da burada. Və bu da düzəlmiş oldu. İndi bizdən nə soruşurdu? Soruşurdu ki, reaksiya tənliyində oksidləşdiricinin əmsalını müəyyən edin. Əziz şagirdlər, oksidləşdirici, yəni elektron alan oksidləşdirici oldu mis 2 oksid və onun əmsalı 3'dür. Bu da B bəndinə uyğun gəlir. 17. testdə. Orada deyir ki, reaksiya tənliyində reduksiyacının əmsalını müəyyən edin. Əziz şagirdlər, öncə biz reaksiyamızı tam əmsallaşdıraq, sonra isə demək dəyişən demək müsbət 1 azotdur və kalsium müsbət 2-yə gedir. Dəyişən kalsium və azotdur. Buradan görürük ki, kalsium 0-dan gedir kalsium müsbət 2-yə, yəni çıxılsın 2 elektron. Sonra azot müsbət 5-dən oksidləşmə dərəcəsindən gedir azot mənfi 1 oksidləşmə dərəcəsindən. Demek mənfi bir oksidləşmə dərəcəsində. Əziz şagirdlər, bəzən indekslərdə olan rəqəmləri biz nəzərə almaq məcburiyyətindəyik. Çünki nəzərə almasaq bu reaksiyalarımız düzgün alınmır. Burada nəzərə alınmalıdır. Orada 2. Demek 6 elektron almalıydı. Və biz görürük ki, bu reaksiyada o daha doğrusu mənfi yazdım. Demek 4 elektron almalıydı və görürük ki 2-yə vurduqda o 8 elektron alır. Baxırıq 2 və 8 ixtisar edirik. Qalır 4 və 1. Onların da yerini dəyişdirək 4 və 1. Ətraflı yazıram ki bəzi şagirdlərimiz üçün çətin olmasın. Demək 4-ü gətirib yazırıq hara? Kalsiumun qarşısına. Demək kalsium 4. Sonra baxırıq digər elementlərin miqdarına görürəm ki, burada nitrat turşusu qalığında, yəni azot neçə dənədir? 4-ü vururam 2-yə edir 8 dənə. 2 dənə azot burada var. Demək 10 azot atomu olur. Buna görə nitrat turşusunun qabağına 10 yazmalıyam. Sonra hidrogenin sayına baxıram. Hidrogenin sayı dəyişdi. 10 oldu və burada 2 var. 5 yazsam 10 da sayı ona bərabər olar. Sonra oksigenləri saysaq 30 oksigen sol tərəfdə var. Demək 6, bu 4-ə vurdu 24. Aha, bu da 6 edəcək 30. Demək reaksiyamız düzdür. Reaksiyamızda bizdən soruşurdu. Təkrar oxuyum onu. Reaksiya tənliyində reduksiyacının əmsalı əziz şagirdlər reduksiyacı elektron verən idi kalsium. Demək onun əmsalı da oldu. Kalsiumun əmsalı da oldu 4. Aha, sonra digər testimizə baxaq. Digər testimizdə yenə əmsallaşdıraq. Plinbumun qatı sulfat turşusuna reaksiyasıdır bu, çünki turşsuz əmələ gəlib, buradan görürük ki, bu qatı sulfat turşusuna reaksiyasıdır. Demək, müsbət 6-dır sulfat turşusunda kükürd, burada plinbum
sıfırdır nötral halda. Burada 2 valentlidir, gördüğünüz gibi müsbət 2. Burada müsbət 4'dür kükürt. Aha, başlayırıq kükürt. Müsbət 6'dan əziz şagirdlər gedib kükürt. Müsbət 4'ə. Demək neçə elektron burada dəyişmə olub? 6 elektron vermiş vəziyyətdən 4 elektron vermiş vəziyyətə gedib. Demək 2 elektronu geri alıb kükürt. Primum isə 0'dan gedir. Primum müsbət 2'ye. Demək 2 elektron vermişdir. Burada əziz şagirdlər, əmsalların bir-bir olması, yəni belə reaksiyalar çox asan reaksiyalar olur. Əmsallar, yəni ixtisar getdikdə əmsalların belə rahat əmələ gəlməsi rəqəmlərin. Demək burada asan əmsallaşan reaksiyadır. Bu, ona görə biz sadəcə sayaraq bu məsələn də testi həll edə bilərik. Baxırıq kükürdün miqdarını. Kükürd əziz şagirdlər burada 2 dənə, burada da 1 dənə, demək 3 dənə. Sol tərəfə sulfat dursun, qarşısına kükürdü düzəltmək üçün 3 yazsaq. Sonra hidrogenin sayına baxaq. Hidrogen 6 dənə. Demək burada 2 dənə. Burada 2 dənə. Biz bura 2 yazsaq. 4 və 2 edəcək 6. Sonra oksigenin sayına baxırıq. 12 oksigen sol tərəfdə. 8-i burada. Aha, burada da əziz şagirdlər görür ki, düz gəlir. Aha, demək. Burada bizdən nəyi soruşurdu? 18-ci testdə soruşur. Reaksiya tənli oksidləşdiricinin əmsalını müəyyən edin. Oksidləşdirici hansı elementdir? Elektron alan. Oksidləşdirici kükürtdür və onun əmsalı da burada gördünüz ki 3'dür. Yəni oksidləşdirici başda olan maddəyə deyir. Yəni reaksiyanın sol tərəfində olan oksidləşdirici, yəni ya da reduksiya edici, yəni reaksiyanın sol tərəfində olandır. Aha, sonra baxaq, burada amoniakın katalitik oksidləşməsi reaksiyasıdır. Saf oksigendə yananda sadəcə azot alınır, amma katalitik oksidləşəndə NO alınır. Bunu da təkrarlamış olaq. Oksigen, burada görürük ki, dəyişən elementimiz azotdur. Azot mənfi 3-dən gedib, əziz şagirdlər, azot müsbət 2-yə. Demək, dəyişmədə burada 5 elektron keçidi baş verir və elektronlar verilir. 5 elektron verilir. Sonra oksigendir. İkinci dəyişən element oksigen də sıfırdan gedir. Oksigen mənfi 2-yə. Burada oksigenin ikisini nəzərə alırıq. Və demək oksigen 2 elektron almış vəziyyətdə isə 2-yə vurduqda olur. 4 elektron almış vəziyyətdən 4 və 5. Sonra yerlərini dəyişirik. 5 və 4 olaraq yazırıq. Və onları artıq yerinə yazırıq. 4 gəlir azotun qarşısına. Amoniakın daha doğrusu. Burada bu 4'ü burada yazırım. Çünki eynidir. Rəqəm 5 isə gələcək əziz şagirdlər hara? Oksigenin qarşısında. Çünki oksigenin burada qarşısında yazılmalıdır. İndi baxa hidrogenin sayını 4 vuru 3 12 və bura 6 yazmalıyam ki mən 12 olsun. Oksigenin sayında görürsünüz 10 dənədir. 4'ü burada 6'sı burada. 10 dənə oksigen olmuş olur. Reaksiyada deyir amoniak. Oksigen ve katalitik oksidləşməsi reaksiyasının reduksiya edicinin əmsalını müəyyən edin. Əziz şagirdlər reduksiya edici elektron verən atomdur və verənin də qarşısında 4 var. Sonra digər 20-ci testə baxaq. Bu sadə bir testdir. Sadə reaksiyadır. Buna elə olduğu kimi əmsallaşdırıq. Demək, buradan görürük ki, alüminium xlorla reaksiyasından alüminium istəyirsiniz üstünə yazım siz üçün, amma bunun üçün ətrafına yazmağa ehtiyac yoxdur. Xlor burada 3 dənə, burada 2 dənə demək biz onu ortaq bir məxrəcə gətirmək üçün düzəldirik və burada alüminiumda ikisini yazırıq. Və burada yenə oxuyum nə deyir? Bir sxemi üzrə gedən oksidləşmə reaksiyası tənlidə oksidləşdiricinin əmsalı əziz şagirdlər oksidləşdirici elektron alandır və burada xlor elektron alandır, əmsalı da 3'dür. Sonra 21-ci reaksiyaya baxaq. 21-ci deyir ki, fosfor 0'dır. Buradan sonra müsbət 5'dir. Nitrat dursunda azot. Sonra orta fosfatda müsbət 5'dir. NO'da da müsbət 2'dir. Azot 2 oksiddə də müsbət 2'dir. Demək, fosforumuz 0'dan gedir. Fosfor müsbət 5'ə. Demək, verir 5 elektron element. Azot isə müsbət 5'dən gedir. Azot, baxın, müsbət 2'yə, demək 3 elektron alır.
Alır 3 elektron. 3 ve 5. Yerlerini değiştirelim. 5 ve 3 kimi yazıram. Demek 3'ü yazacağım fosforun karşısına. Aşağıdaki 3'ü yazıram bura. Sonra o 3'ü burada yazmalıyım. Çünkü fosfor her ikisinde bir adettir. Sonra azotun da 5'ini yazmalıyım karşısına. NO'nun da karşısına yazıram. Nitrat turşusuna da karşısına yazıram. Ve hidrogenleri hesablayıram. Göre hidrogenler bakın. Aziz şagirdler. Burada neçə dənədir? 9 dənə. Onun 5'i buradadır ve 4'ü kalır. Demek 2 yazsam o da tamamlanmış olacak. 21. testte size deyir. Reaksiya terminde suyun əmsalı. Suyun əmsalı aziz şagirdler oldu 2. Durum digər testimizde. Baxaq görək. Bizə deyir ki, baxın kalium xloratın kükürlə reaksiyasından. Kalium xloratda müsbət 5'dir xlor. Burada 0'dır. Burada mənfi 1'dir. Burada da müsbət 4'dür. Baxırıq. Xlor müsbət 5'dən gedir. Xlor mənfi 1'ə. 5 elektron vermişdir. Burada 1 elektron almış vəziyyətdə görsənir. Demek cəmi neçə elektron alır? 6 elektron alır. Xlor. Sonra kükür deyilsin. 0'dan neytral vəziyyətdən gedir. Kükür 4 elektron vermiş vəziyyətdə. Demek çıxılsın 4 elektron yazırıq. Yine 6 ve 4 ixtisar gedir 3 ve 2 kimi yazır ve yerlerini değiştirir. Onların 3 ve 2 gelir xlorun karşısına. Her ikisine yazırıq. 3'ü de yazıram kükürdün karşısına. Ve burada oksigen de görürsünüz ki düzeldi. 2 dəfə 3, 6. 3 dəfə 2, 6. Burada neyi soruşurdu bizden? Demek 22. testte deyir. Termidə reduksiya edicinin